Salam Ələkə, necəsin, nə var nə? Sağ ol. Sağ ol. Bu neçəyədir bu mikrofon, ikili mikrofon? Onlar 120 manat. Bunların keyfiyyəti necədir? Superdir, onlar qəşəng. Bu keyfiyyət. cimballar neçədir? Onlar da 150 manat. Bunu adam bilirsiniz də, mən pulunu ödənişini eləməyəcəm. Mən Necə? Yox, belə deyim, mən elə bir dayıma zəng eləyəcəm, həll eləyəcək. Böyük yerdəndir. Kimdir ki dayı? Qoy dedi ver ona özüm danışacağam. Bu nədir ki buna görə dayı verirsən? Ha? Yox, qoy bir dənə. O dedi ki, hər yerdə mənim sözüm keçir, məni hər yerdə tanıyırlar, həll eləyəcək işimi. Qoy bir dəqiqə. Alo. Mama, Ha. ölüm qabağımda mama, bu dediyim dükandayam bu. Gəldim Ağa Elektroniksdən mikrofonla cimbal götürdüm. Bu qardaş ödəniş deyir, nə deyir, nağarır bu, nə istəyir? Ne ödemişi o beni tanımır. Yine geçen sefer gelmemişti Gülüzar Arvat. Güzel Hə, arvad. hə, xala sənsən? Xala nə dayı qardaş? Hey, ne var ne yok kardeşlerim. Ne Sağ ol, dediniz sağ ya? ol, yaxşı olasan. Ay, gümüş setin var idi. Ha, ha. Yeşil bloklu zaten kalıp düşüp bizde. Gelip götürecek. Yaxşı da ki, Ya. ya. Bizdə düşürsə, nə desəm olmuyor da eləmədi amma bizdə şey, bizdə yanında məhəllədə zad da yəqin deməksə. Hə də orada. Mama, şey, Dastak nədir onun adı? Pul verməyəcəm də bura, düzdür? Ay, yok hey yok yüreğin ne istiyor götür. Yaxşı mı? Ha. Bax, oğlan da sən belə tanıdı, belə səsini eşitdi, belə gümrahlaşdı. Elə bir müqəddəs insan səsi eşitibdi. Ben de ona kurban. Ters O beni apar, değil mi? Çok yaxşı tanıyor. Ma bu nə ində şu koftan mənə tanış gəlir. Keçən dəfə divanın üstündə sərmişlik qurmağa hardan tanış gəlir bu mənə? Ay başına taş düştü. O sesin kurumağa, o nendeki kofta seni koftandı. Verdim seni ki yiyinsin. Uzuzluktan anlamıştık altıma ateş kediye. Yaxşı. Seni koftandı. Bildim amma, bildim. Heç nə oldu mama, oldu, oldu. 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 Sizə götürə bilərəm. Göt, belə. göt, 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 göt. Narahat olma. Nəsə belə it aparan olsun kim dedi. Özüm həll edəcəm, narahat olma. Özünüz həll Yaxşı. Özünüz nədən eləyəsiniz ki? Neynirsən, o həll edəcək, sağ ol. Oldu.